aparacağıq. Hərbi ekspert Elmar Hüseynlə birlikdə danışacağıq. Elmar bəy, buyurun. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi, Elmar bəy. Hoş gəlmisiniz bir daha. Elmar bəy, son vaxtlar, daha doğrusu ötən həftə biz separatçıların daha çox aktivliyini müşahidə elədik. Sizcə bu təxribatlar nəyə hesablanmışdı? Əslində təxribatların hamısının hesabatı revanşist qüvvələrin baş qaldırmasıdır və hal-hazırda bilirsiniz ki, Ermənistan hakimiyyəti ordunun gizli şəkildə silahlanmasına və yaxud istər-istəməz xarici havadarların vasitəsilə güclənməyə zaman udmağını hesablanıb və maraqlıdır ki, Azərbaycan kəşfiyyat qrupları, yəni Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin açıqlaması və yaxud qeyri bizim kəşfiyyat məlumatlarıyla İranın da həmin istiqamətdə 14 belə deyək də, açıqca casus desək ki, onların hərbi yönlü ora keçirdiyindən məlumatımız var bizim. Bütün bunlar istər Azərbaycanın təbii sərvətlərinin daşınması, bu sərvətlərin hesabına ora yeni silah sursatının gətirilməsi, bunlar hamısı bir-birinə zəncir şəklində əlaqəlidir. Məlumatların hər birini təhlil etsək, bilərik ki, hardansa mərkəzi bir mərkəzdən idarə olunan bir məlumatlardır bunlar. Və həmin bizim ötən gün ərzində də 3.50-dən saat 5.00-a qədər Kəlbəcər istiqamətində atəşkəsinin pozulması da məhz bu proseslərin davamıdır və ardıcıl şəkildə davam edəcək. Və bu bizi məcbur edir ki, bölgədə Azərbaycan suverenliyi və ərazi bütövlüyü onun bütün sferalarda qorunmasına bağlıdır. Baxın, biz o xəritələrlə işləmişik, ordaqlı yaşayış məntəqəsi Maqavuz kimi adlandırılıb Rusiya mətbuatında. Bu bizim hərbi informasiya yönündə mübarizəmizin bir nümunəsidir ki, Azərbaycan bunu diqqətdə saxlayır. İkinci, bilirsiniz ki, hər hansı bir silahlanma təbii sərvətlərin daşınması ilə, məsələn, kimsə neftlə, kimsə qazla, kimsə qızılla və yaxud almaz yataqları ilə, Afrika ölkələrində də bu çox göründü və təbii sərvətlərimizin daşınmasında da Azərbaycan Respublikasının Təbii Sərvətlər Nazirliyi Azərqoldun nümayəndələri Xankəndi yolunda belə desək təbii və mədəni yolundan isə bir monitoring qurmağa çalışdılar və siz gördünüz ki, Azərbaycan bu sahədə öz qətiyyətini ortaya qoyaraq hərbi hissə komandirlərindən polkonikləri və daha sonra kontingentin rəhbəri Andrey Volkovu dəvətlərlər. Baxın, orada da bir vəziyyət yaranmışdı ki, biz həmin görüntülərə baxsaq, sülhməramlı kontingentin rəhbəri, baxmayaraq ki, generaldır, baxmayaraq ki, əlində silahlı birləşmələr var, Azərbaycanın sivil təşkilatının qarşısında titrəyirdi onlar. Və onlar mümkün şəkildə daha bir tez zamanda danışıqlar masasına keçməyə təklif etdi. Çünki Azərbaycan dəfələrlə demişdi ki, bu dəhliz humanitar xarakter daşıyır. Bu dəhlizdən hər hansı bir silahlanma aparıla bilməz. Baxın, necə olur ki, yola nəzarət edən onlar, amma silahlanmanın, digər şəxslərin, yəni üçüncü ölkənin şəxslərin oraya keçidini Azərbaycan ifşa edir, üzə çıxardır. Bu deməkdir ki, burada özləri bilərəkdən görmürlər, görmək görmürlər və yaxud görməzdən gəlirlər və yaxud dediyim o qüvvələr var idi ki, hansı ki, zəncirlə idarə olunma məsələsidir. Həmin o qüvvələrin təkidi ilə hər hansı bir pul müqabilində, hər hansı bir maraq müqabilində bu işlər həyata keçirilir. Baxın, biz senariləri dəyişdik. Amma 30 ilin qurulan senarisində və yaxud uzlaşması və yaxud necə deyim də, yaxınlaşmaları var, bir məqam da var. Mən görürəm ki, oranın komandanlığının, qızıl yataqlarının daşınmasına, ora texnikaların gətirilməsinə xidmət edir. Mütləq şəkildə bu da mən düşünürəm ki, Fransanın mərkəzləşmiş, yəni Fransa siyasətdir. Bütün bunlar hamısı bir şey hesablanıb. Hesablamaların cavabını Rusiya Xarici İşlər Naziri Sergey Lavrov verdi əslində ki, Azərbaycanın ərazi bütövlüyü 91-ci ildə tanınıb və həmin istiqamətdə Qarabağ Azərbaycanın tərkib hissəsidir. Bu açıqlamanı verən zaman Rusiya sülhməramlı qüvvələrin Andrey Volkovun fəaliyyəti tərs mütənasibdir. Biz bunu necə qiymətləndirəcəyik? Bax, bu düşündürücü bir faktordur. Əgər sənin dövlətinin rəsmisi və hətta dövlət başçısı dəfələrlə 2020-ci ildə də Rusiya prezidenti haqqı ki, bax, bu mənim şəxsən fikrimdir ki, komandanlığın rəyi və icra edicilərin səhlənkarlığı.
Bu ters mütənasib. Sizce... Elmar Bey, buyur. Nedir bu ters mütənasibliğin səbəbi? Çünki biz Rusiya-Ukrayna cəbhəsində də baş verən prosesləri izləyəcək. Rusiyanın xarici siyasətindən hərbçilərin, generalların mövqeyi üst-üstə düşmür. Elmar Bey, mən də bu istiqamətə sual vermək istəyərdim ki, əslində biz sadə lövcəsinə buna inana bilərikmi ki, dövlətlə hərbçilərin siyasəti bir-birindən fərqlidir? Çünki biz, adətən bunun altında dayanan səbəblər olur. Biz heç sadəlik olma. Biz sadəlik olduq 92-ci ilə qədər. Çox sadəlik olduq. Düşüncələrimizi dedik, fikirlərimizi dedik. Düşüncələrimiz, fikirlərimiz, siyasətimiz ordumuzun rəşadətinə kölgə. Yəni, insanlarımızın, Azərbaycan xalqının döyüşkənliyinə kölgə saldı. Amma 93-cü ilə olan hakimiyyətə gəldikdən sonra bu sistematik haldaşıdır. Bəzən bizim bildiyimiz, bilmədiyimiz məqamlar oldu, müqavilələr oldu. Biz sadəlik deyilik. Biz sadəcə gözləyirik və məqamı gələndə sıxırıq. Bunu biz dəfələrlə göstərdik. Heç inanardınızmı ki, bax, hər birimiz, studiyada olanlar hər birimiz, biz deyirdik 2020-ci il 10 noyabr və hər şey bitdi. Biz bunu deyirdik. Amma dəfələrlə ölkə başçısı çıxışlarında qeyd edirdi, komanda birliklərinin çıxışlarında ki, bu müddət sınaq müddəti, post-müharibə müddəti sınaq müddətidir. Yəni, müqavilələrin icrası müddəti. Mən düşünürdüm, sınaq müddəti nədir? Baxın, istər Çinlə Amerikanın münasibətlərini götürsək, istər Avropa ilə Rusiya münasibətlərini, bütün bu fonun çərçivəsində Azərbaycan var. Biz onu vətəndaş olaraq bəlkə qiymətləndirə bilmərik, amma bütün bu fonun çərçivəsində Azərbaycan var və Azərbaycanın unikal siyasəti var və biz sadəlövv yanaşmırıq. Və mən düşünürəm ki, Qarabağdakı bütün proseslər, necə ki, Laçın şəhəri işğaldan azad oldu, Zod, Sus kəndləri işğaldan azad oldu, bir gün bizim Rus məramlı missiyaların, kontingentinin yerləşdiyi Azərbaycan ərazisində ermənilərin silahlı birləşmələri məcburi şəkildə Azərbaycan tərəfindən təmizlənədir. Yəni, indiki mərhələdə biz məqsədli şəkildə hələ ki gözləməyik. Bizə də zaman lazımdır. Amma biz hər dəfə zamanı bu iki il ərzində ispat etdik ki, özümüzə tərəf çəkdik. Siz düşünürsünüzmü ki, sadə bir gedişlə biz Xankəndində bir saatin içində iflic vəziyyətinə qoyduq orada yaşayan erməniləri. Orada yaşayan olmaz. Bunu güc strukturlarımız eləmək. Hələ qarışmadır. Ekoloji Təbii Səhvətlər Naziri, digər dövlət qurumu, Azərqold və s. İndi, amma Qarabağda da, Ermənistan özündə də, İravan özündə də bu xoş qarşılanmadı. Sizcə bundan sonra hər dəfə biz belə proseslər baş verəndə yenə erməni təxribatı artır. Növbəti təxribatları gözləməliyik mi bundan sonra? Baxın, yenə də biz qayıdırıq dövlət başçımızın, səhv eləmirəmsə, Brüsseldəki bir çıxışı var idi, dəhlizlə bağlı. Naxçıvanla bilirsiniz ki, bu müqavilələrin şərtinə səsən, Naxçıvanla qeyri-şərtsiz Azərbaycan dəhlizi açılmalıydı. Ermənilər də təkid edir ki, bilirdilər ki, bu dəhliz çox səmərəli dəhlizdir və təyişdir edilir ki, bir dövlətin ərazisində bura kömrü qoyacaq. Və cənab prezident orada bütün ölkələrin qulağı sözün ifadəsini sadəcə bizim güc strukturu deyil, Ekoloji Təbii Sərvətlər Naziri, amma bunu düzgün istifadə edən də biz oradakı 30 il bizim ağızlarımızı, bizim flora faunamızı məhv elədilər. Daşınan qızılların, aparılan o, orada tək qızıl deyil, orada maqnezium var, orada alüminium var, hansı ki, bugün silahlanmaya ən vacib şeylər var. Baxın, sadəcə bir gedişlə biz iflic etdik. Baxın, açıq deyək, bugün İran Ermənistanın istər ordusunu, istər suç aparatlarının zavodunu açmışsınız. Niyə? Ağdərə ilə Tərtərin arası 4 kilometrdir. Hava yoluyla, bəlkə də biraz da az. Niyə siz bunu açdınız? Deməli, siz hazırlaşırsınız. Siz müqavilələri gözləmədən hazırlaşırsınız. Amma düşünmürsünüz ki, bu siflic edəcək. Baxın, ötən günlərdə Ermənistanın parlamentində bir ifadə işlədidir. Şəkillər də var, mətbuatda baxa bilər. İkinci, yanında olan biri çıl tərəfdə duranın sinəsindədir hər bir rütbə. Üç nəfər gedir, hərəsi bir quruluşda gedir. Bu deməkdir ki, həmin bu fonda qeyd etmək istəyir ki, bu deməkdir ki, Ermənistan ordusunda birlik yoxdur. Ümumiyyətlə, Ermənistan ordusu anlayışı hazırda, yəni real şəkildə mövcuddur mu? Çünki az öncə də dedik. Var ki, onun hakimiyyət dövründə vəsfəyə gəliblər. Hətta Koçaryana bağlı olan qüvvələr var. Çünki biz deyirdik ki, vətən müharibəsi dövründə biz darmadağın elədik həmin oldun. Biz fiziki olaraq darmadağın etmişik. Biz silahlanma baxımından darmadağın etmişik. Bugün Azərbaycan silah hava qüvvələri Ermənistanın üzərində istənilən tutuş edə bilər.
Ne için? Çünkü oktyabr 2020-ci ildə biz Ermənistanın hava müdafiə sistemi S-300 dərini, buklarını, zenit qurğularını sıradan çıxartdıq. İndi bugün təhlil edək. Bugün Ukraynada Rusiyanın istifadə etdiyi silahların sərf etdiyi sursatı digər ölkələrdən alırsa, bu faktor. Bugün bilirsiniz ki, Stoltenberg'in çıxışı var ki, Rusiya silahlanmasını artıq digər ölkələrdən xahiş edir. Ona kim silah verəcək? Və Rusiya da imkan verməyəcək ki, Avropa silahları Ermənistana gəlsin. Baxın, belə bir kritik nöqtə var. Və bu da bizim ölkəmizin apardığı siyasətdir. Mütləq şəkildə Ermənistan parlamentində birimizi açıqladıq. Yəni, Prezident İlham silahlanmasının qarşısını alıq. Ermənistan heç bir təbii sərvət yoxdur. Yeganə bağlanıb Kəlbəcərdəki o yataqlara. İlham bəy, biraz əvvəlki sualımı yerə qayıtmaq istəyərdik. Laçın yolu indiyə kimi çoxlarının, həm Rusiya, Qərbin, İrəvanın, eyni zamanda Qarabağında daha çox müzakirə olunan mövzudur ki, Azərbaycan bu əraziyə girə bilməz, çünki Rusiya süd məramları var və biraz əvvəl qeyd elədiyimiz kimi Azərbaycan bir daha sübut elədi ki, biz Xankəndi Azərbaycan ərazisidir, istədiyimiz torpağımızda biz monitoring apara bilərik. Bu növbəti mərhələdə həmin İrəvan, Qarabağ separatçıları və onların xarici avadarlarının reaksiyası necə olacaq? Bundan sonra biz nələri gözləməliyik? Həm İrəvan, Qarabağ və eyni zamanda Azərbaycan tərəfindən. Baxın, mütləq şəkildə bugün bu görüşlərin Moskva formatında deyil, Avropa formatında, yəni Fransanın orada maraq olmaq üçün istiqamətləndirir Ermənistan, mütləq şəkildə. Və Lavrovun axırıncı açıqlamasından sonra mütləq şəkildə Ermənistan istər müxalifət, istər iqtidarı Avropaya yön alacaq, Amerikaya yön alacaq mütləq şəkildə və orada konkret addımlara çalışacaq sülh məramlı missiya ilə Azərbaycan ordusu arasında çatışma olsun. Hətta mən deyirəm, gözlənilən bir vasitə deyirəmsə ki, ola bilsin ki, ərazidə Rusiya sülh məramlarının geyimindən istifadə edərək təxribat həyata keçirsinlər. Mütləq şəkildə ermənilərin başı yəni o cəhətdən işləyir. Yəni, harada terror varsa o cəhətdən işləyir. Və Ermənistan, sizin dediyinizə nəzər salsaq, bir də həmin suala qayıtsaq ki, hansı addımlar atacaq Azərbaycanın son Ekoloji Təbii Sərvət Naziri və Azərqoldun o yolun bağlanması ilə bağlı addımla, onlar artıq bunu böyük bir şəkildə, həmin şəkildə bunlar bunu yayımlayacaqlar. Və özlərinin üçün xeyir kimi götürəcək. Artıq yayımlayıblar. Yayımlayıblar. Və düşünürəm ki, bu heç bir effekt verməyəcək. Əslində, hal-hazırda dünya çox iqtisadi bir böhran şəraitində yaşayır. Bugün müharibələrin getməsi, bu silahlanmaların aparılması hər kəsin başını öz dərdinə qatıb. Bunu dəqiq deyirəm sizə. Və bugün Azərbaycan-Türkiyə münasibətləri dəqiq şəkildə Türkiyənin mövqeyi bir mənalı onu göstərir ki, bu bölgədə heç bir qüvvənin, heç bir ölkənin silahlı birləşmələri addım ata bilməyəcək. Yəni, Ermənistanın bütün addımları falş olacaq, yəni sıfırlanacaq. Amma yenə də baxırsan ki, bu insanlar batmaqda olan bir gəminin içindədirlər. Amma harasa